Gel değersiz gelin da değerli insanlar. Hoş gördük sizleri. Hoş günler bize gelen. Yetersiz güzel değerli insanlar. Çok sağ olun. Hemşe siz gelersiniz. Sizi Sabirabad'da görmeye ne güzel. Hemşe güzel günler bizi görmek. Çok sağ olun. Allah razı olsun. Çok sağ olun. Sizlerden bağlı. Hakikaten sevdiği size. Var olun. Var olun. Ben de işiden de ki, məhz Sabirabad'da yalnız sizler meşgulsuz. Hanım Xına Foliklor grubu. Niye de gelip tanımayaq ve niye de tamaşaçılarımız da bilmesin, haber tutmasın. Çok sağ olun. Teşekkür ederim. Allah razı olsun. Bunu güzel eləmişsiniz. Valla habersiz oldu biraz da. Olsun. Ama məylə gəlib ki, yaxşı. Bəli. Elbette yaxşı olacaq diye düşünürüm. Onsuz da elə bir fəaliyyət növüyle məşğul olursunuz ki, gecə saat 3-də belə desələr ki, gəlin mütləq hazır olmaz diye düşünürüm, yox. Xanım Xına Foliklor Qrupunun rəhbəri, xanım, tanıyaq sizi. Xoş gəlmişsiniz bizim rayonumuza, həmişə siz gələsiniz. Özüm musiqi məktəbində müəllimə işləyirəm, Xanım Xına Qrupunun rəhbəriyəm. Adınız da deyin, zəhmət olmasın. Xanım Zeynallı. Nə gözəl. Çox gözəl gününüz olsun. Nə vaxt yaratdınız bu qrupu? Artıq 2 il yarımdır fəaliyyət göstərir qrup. Qabutu, gəl yanımıza. 2 il yarımdır fəaliyyət göstərir. BMT və Ailə Uşaq Dəstək Mərkəzinin köməyi ilə biz bir layihə yazdıq. Nə gözəl. Müəyyən vəsait ayırdılar bizə və o vəsait vasitəsilə biz Xanım Xına qrupunu yaratdıq. Allah güzəl, sağ olun ki, bu folklor ənənələrimizi, dəyərlərimizi yaşadırsınız. Amma bu Xına qrupları çox var, özəlliklə biznes fəaliyyəti ilə məşğul olanlar da çoxdur ki, ənənəvi olaraq eyni ssenari ilə məşğul olurlar. Sizlər bu dəyərləri yaşatmaq üçün bu təşəbbüsü irəli sürmüşsünüz, bəs sizdə fərqli nələr var? Fərqli, ümumiyyətlə, Aran zonasında belə bir qrup yox idi. Fərqliyimiz həm budur, həm də davul çalanımız var gənc yaşda. Öz adət ənənələrimizlə fərqliyimizi göstərir. Düyü tökmədi, çörək bölmədi, nəsə belə bir işlərimiz var. Bəli, haqqışdalardır, düyü tökmədi, çörək kəsdi, Quran başa fırlanır. Bütün adət ənənələr, hər bir şey bizdə var. İndi bilirəm ki, sona qədər ssenarinizi, proqramınızı izləyəsi olsaq, bir saat, saat yarım burada olmalıyıq. Bizim üçün say seçmə ən qaymaq nümunələriniz nədirsə, görsədə bilərsiniz də yəqin ki. Bəli, inşallah. Həm zəngə tamaşasını. Bəli, inşallah göstərək. Alqışlarınızla, səhnə sizindir. Süfrənizdə duz çörək, sizi bəxtəvər görək. Gəlin məclis Aynur xanım, qədəmlərim mübarək. Özü gözəl şəhzadə, əlin var olsun gəlin. Xına qoyan əllərin mübarək olsun gəlin. Ayranın üzlü olsun, duz tökək duzlu olsun. Aynur gedən evlər, oğullu qızlı olsun. Xınamız gəlsin məclisimizə. Ay sağ olun. İlk olaraq yəqin xınaya başlayarsınız. Bəli, bəli. Gəlinimiz sağ əlini qaldırıb baş üzərinə qoysun. Sağ əlinə xına qoyulur ki, sağ salamat gəlin köçsün inşallah. Çörəyimiz gəlinimizin başı üzərinə kəsilsin, ruzili bərəkətdə olsun. Allah xoşbəxt eləsin. Quranımız fırlansın, xeyir duası Allahdan gəlsin inşallah deyirik. Allah xoşbəxt eləsin. Və sonda düyümüz gəlinimizin başı üzərindən tökülsün, getdiyi evə ruzi bərəkət aparsın inşallah. Keçin Aysan da şey deyəcək. Yeni təkək, gəlin. Allah xoşbəxt eləsin. Allah yarayanlardan eləsin inşallah. Və xınamızın ən marağı ondadır ki, haqqışdalarımız deyilsin. Qızlarımız gəlib əyləşsinlər, haqqışdalarımızı deyilsin. İlk olaraq hansı qızımız başlayır? Al almağa gəlmişik. Haqqışda. Şal almağa gəlmişik. Haqqışda. Oğlanına damıyıq. Haqqışda. Aparmağa gəlmişik. Haqqışda. Al almağın vaxtı var. Haqqışda. Şal almağın vaxtı var. Haqqışda. Oğlanın adamısız. Haqqışda. Aparmağın vaxtı var. Haqqışda. Əzizinəm qoy olsun. Haqqışda. Sevənlər xoşbəxt olsun. Haqqışda. Gələn il bu ocaqda. Haqqışda. Körpə səsi duyulsun. Haqqışda. Bu dəmdəca sənindir. Haqqışda. Qayımlı qədəmlidir. Haqqışda. Xanım xınayla isə. Haqqışda. Belə sənin xınan fərqlidir. Haqqışda.
geldi. Akışta. Su bende kese geldi. Akışta. Burada bir çekiliş var ki. Akışta. El oba sese geldi. Akışta. Allah hoşbəxt eləsin. Allah yarayanlardan eləsin inşallah. Razdinlar, necə davam edirsiniz? Gözəl bir qaynana rəqs mahnısı gəlsin, qızlarımız, gəlinimiz oynasın. Olar. Buyurun. Dəyərli Asan könülləri, necəsiz? Sağ olun. Necə yaxşı olasınız, əziz izləyənlər. Bərdənin ardından ikinci dəfə qismətimizdə məhz Sabirabadda Asan xidmətin qonağı olmaq var. Özəlliklə, Asan xidmət haqqında kifayət qədər məlumatınız var. Vaxtaşırı xəbər proqramlarından, başqa televiziya verilişlərindən məlumatlanırsınız. Son illərdə ölkəmizdə xidmət sahəsində ən gözəl, ən kreativ, ən innovativ bir layihədir ki, vətəndaşlarımızın hamısının razılıq elədiyi, daha çox üz tutduğu bir məkandır. Özəlliklə, dediyiniz o slogan var, ki, yolumuz asan olsun. Biz yolçu verilişi, qonaq olduğumuz müəssisə asan xidmət və bu da bir vətəndaşlara mesajdır. Yolunuzu asan xidmətdən salın, yolunuz asan olsun. Alqışlayın özünüz özünüzü. Sabirabadda asan xidmətin regional mərkəzinin qonağı olmaqda məqsədimiz çox maraqlıdır, çox fərqli bir səbəbi var. Özəlliklə adının fəlsəfəsi, asan xidmətin fəlsəfəsi, yenilik, innovativlikdir ki, elə getdiyimiz asanın başqa filiallarında, regional mərkəzlərində də fərqli innovativ yeniliklərin, xidmətlərin şahidi ola bilərik. Ki, Sabirabadda da məhz könüllülərin klubu var. Eşidəndə niyə gəlib bu könüllü gənc dostlarla bir arada olmayaq? Sualını verdi özümüzə və qərar verdi, gəlik sizlərlə tanış olaq. Kefinizi, halınızı soracaq. Nə tərsiz? Həmişə yaxşı olasınız. Bir zəhmət olmasa alqışlarınızla, asan xidmətdə könüllərdən məsul olan Lalə xanımla Əmir qardaşımızın yanıma dəvət edirik. Özəlliklə, Lalə xanım özü də əvvəllər könüllü olub. Yox, könüllükdən bura qədər gəlib çıxıb. Necəsiz? Çox sağ olun, təşəkkür edirəm. Ardan qərar verdiniz ki, məhz könüllülər klubu yaradaq. Könüllülər klubu yaratmaqda əsas məqsədimiz regionda gənclərin bir araya toplanmasını təmin etməkdir. Onların innovativ layihələrdə iştirakını təşkil eləməkdir. Hansı ki, könüllülük var, düzdür. Hər bir mərkəzdə könüllülük var. Sadəcə, fərqlilik olsun deyə regionda biz könüllülərin klubunu yaratmağa çalışdıq. Və klubun da yaranmasında çox böyük dəyişikliklər oldu əlbəttə ki. Hər həftə sonları biz asan görüşlər keçiririk, hansı ki, əvvəlki məzun olmuş könüllərlə hal-hazırda cari könüllər arasında görüş olur və onlar bir-birləri ilə tanışlıq mərhələsini keçirirlər. Hansısa gələcəkdə layihələr olursa, biz onları planlaşdırırıq və həmin layihələr də həmin klubda keçirilən asan görüşlər nəticəsində planlaşdırılır. Yəni, işgüzar mühitdə bəlkə də könüllülərin bir-birlərindən daha yaxından tanış olmaq imkanları məhdud olur, amma könüllülər klubuna gələndə onlar həm bir-birlərinin bilik və bacarıqlarından tanış olurlar. Əlbəttə ki, belə deyim də, yəni könüllülük fəaliyyəti 2 aylıqdır. 2 aydan sonra könüllü mərkəzdən ayrılır və onun yenidən mərkəzə gəlməyində klubun çox böyük əhəmiyyəti var ki, orada asan görüş təşkil olunur və o həmin asan görüşə gəldiyi müddətdə hal-hazırda cari olan könüllünü də görür. Və orada bir-birlərlə tanış olub, işgüzar xarakterli görüşlər də keçir. Yeri gəlmişkən, ölkəmizdə son illərdə özəlliklə könüllülük hərəkatı çox geniş vüsət alıb. Könüllülüyün fəlsəfəsindən bir az danışaq, Əmir qardaşımıza mikrofonuzadır. Könüllülüyün mahiyyəti, belə deyək də, gənclərin, belə deyək, hökumətin yaratdığı şəraitindən, yəni gələcəkdə özləri üçün, kariyerə qurmaq üçün,
Yəni bu mühiti öyrənmək üçün yaradılmış bir şəraitdir. Könüllü burada gəlir, dövlət müəssisəsində işlər nəzərə təşkil olunduğunu məlumat alır. Özləri yaxından o işləri təcrübədən keçirdirlər. Özləri də bu işin bir parçası ola həmçinin. Özləri bir işin bu parçası olurlar və gələcəkdə mən özümdən danışım, belə bir şey deyim. Bizim vaxtımızda belə bir şərait yox idi ki, mən nəçi olmaq istəyirəm. Biz bunu görə bilmirdik. Ancaq indi gənclər yaradılmış şəraitdə. Gənclər artıq məktəbdə oxuduğu dövrdə tanış olurlar ki, mən polis də ola bilərəm, gömrükçü də ola bilərəm, vergi də ola bilərəm və funksiyaları nədir, mahiyyəti nədir, işim qulluq funksiyalarını daha yaxından mənimsəyə bilirlər. Və bundan əlavə, hal-hazırda bir məlumat üçün deyim, yəni könüllərin içindən artıq əməkdaş qismində elə Lalə xanımdır. Az əvvəl qeyd elədim. Bəli, Daxili İşlər Nazirində işləyən əməkdaşımız var, mühafizədə işləyənimiz var, notar üstdə işləyənimiz var, hansı ki könüllü fəaliyyətində məşğul olmuş və daha sonra əməkdaş qismində artıq burada çalışırlar. Nə gözəl. Və ən əsası işin mənəvi tərəfinə toxunmaq lazımdır. Könüllülük bir fədakarlıqdır, yox? O zaman Miralış gəlsin bu dəyərli könüllərimizə. Sabirabadın müxtəlif yerlərindən, kəndlərdən, elə rayonun özündən gələn dostlarımız var, məktəbli dostlarımız var. Bayaq bala kişi ilə tanış oldum, adı da bir başqa cür gözəldir. Və gələcəkdə də hərbiçi olmaq istəyir, yox? Bəli, düzdür. Lap yaxşı. Başqa özünü fərqli sahələrdə gələcəkdə sınamaq istəyən dostlarımızdan kimlər var? Mikrofonumuzu uzadım, məsələn, bu zaman oğlana yaxınlaşım. Adın? Royal. Məktəblisən yəqin ki. Aha, məktəbliyəm. Yay tətilindən istifadə edib, gəlib könüllülük fəaliyyətinə başlasın. Yay tətilindən istifadə edib, könüllü olmaq. Gələcəkdə onu sahəm tutasın. Gələcəkdə ikinci qrupa getmək istəyirəm, iqtisadiyyatçı olmaq istəyirəm. İqtisadçı. Lap yaxşı, gözəl. Özəlliklə maraqlı bir gündə gəlib çıxmışıq. Könüllər klubunda bugün məzun olmuş könüllərlə hazırda fəaliyyət göstərən könüllərimizin həm görüşüdür, həm də onlara sertifikatların təqdim olunması mərasimi olacaq. Bəli. Bizim gözümüzün qabağında baş tutsa nə gözəl. Əlbəttə ki, çox məmnun olarıq ki, siz də bunun şahidi olarsınız. Könüllərimizin arasında yeri gəlmişkən bir özəllikləri, xüsusi qabiliyyətləri olan dostlarımız var ki, onlardan da biraz məlumat verin, sadalayın. Repçi dostlarımız var, gitarist dostlarımız var, rəssam dostlarımız var, qrafika ilə məşğul olan dostlarımız var, əl işləri burada sərgilənən dostlarımız var. Vidadiyin özəlliklə adını çəkdilər, belə Əlivi belə elə tanıyaq səni. Yadımda qalanlardan deyirəm, başqa bir rəssam dostumuz var ki, divarlardan hazırladığı şəkillər, rəsimlər asılıb nətər deyərlər. Başqa kimlər var, siz bizə deyin? Fidan xanım var, yəni əl işlərdə elə oradadır. Aynə gözəl. Şəbnəm xanım var, Şəbnəm xanım buradadır. Şəbnəm xanımın əl işi var. Bilərim elə eləsin, tanıyam onu. Şişka çöplərindən belə bir, kibrit çöplərindən belə bir əl işi var. Nə gözəl və ən sonda da Könüllülər klubunda bizə qəşək bir flashmob hazırlayıblar, onu da izləmiş olacaq. Amma nəyək, sertifikatları təqdim edəkmə? O zaman Sabirabad Asan Regional Mərkəzin direktoru Emnur müəllim alqışlarınızla sağıraq yanımıza. Daha doğrusu Elvin müəllim. İkiniz də gəlin və çox maraqlı bir nüans var ki, elə müəllimin mavini də Elvindir. İki Elvin bir arada. Zəhmət olunsa gəlin dostlar, çox sağ olun, var olun ki, Könüllülərə fəaliyyətlərində bu qədər dəstək olursunuz. Biz sizə təşəkkür edirik ki, bizim könüllərimizə bu qədər diqqət ayırırsınız. Könüllər də təşəkkür edirik ki, yəni tanış olursunuz. Bizdə fəaliyyət göstərən könüllər yalnız Sabirabad rayonunda, ümumiyyətlə regionda yaşayan gənclər bizim mərkəzimizə könüllü fəaliyyətinə cəlb etməklə həm dövlət orqanlarında göstərilən xidmətləri daha yaxından tanış olurlar və həmçində gördüyünüz bu Könüllər klubunda asudə vaxtların səmərəli keçirilməsi və digər layihələrdə aktiv iştirak edirlər. Nə gözəl. Bu günlərimdə sizin əlinizdən sertifikat alacaqlar. Lalə xanım, zəhmət olmasa sertifikatları gətirin. Alqışlarınızla dostlar. Buyurun.
Bəli, könüllü olmaq gözəl duyğudur. Vaxtından könüllü ola bilməsəm də, amma indi sizinlə eyni cərgədə oturmaq mənim üçün də maraqlıdır. Həmişə var olun. Neyniyək, sertifikat alan dostlarımız üzləri güldülər. Hələ bir də indi sizə elə hərəkətli bir flashmob göstərəcək ki, könüllü həmkarlarınız, ürəyiniz ümumiyyətlə yayın bu hissində sərinləyəcək. Alqışlarınızla keçid alırıq flashmoba. Qalmasın yağlarda bir qarış torpağımız, dalğalansın Şuşada üç rəngli bayrağımız, iftiharla bir ağızdan söyləyən hamımız, bura Azərbaycandır, bura Azərbaycandır. Bu sözləri deyən Dilvizə quzu kəsərəm, dəyərli ağsaqqalımız. Əziz izləyənlər, çox maraqlı bir məkanım, çox maraqlı bir qrupun qonağıyıq. Azərbaycanda yeganə əlillər teatrı, xalq teatrının nəzdində fəaliyyət göstərən əlillərdən ibarət mübarizlər qrupu məhz Sabirabad şəhərində məhz bu dəyərli insanlardan təşkil olunub. İlk dəfə də belə bir təcrübə ilə qarşılaşıram. Sizlər görmək mənim üçün çox maraqlıdır. Əminəm ki, ekran başında izləyən insanlar üçün o qədər maraqlıdır. Əvvəlcə soruşum, keyfiniz, halınız nətərdir? Çox sağ olun, yaxşı. Həmişə yaxşı olasınız, var olun. Az sonra bir-bir hamımızla tanış olacaq. Seyid var yanımda, dəyərli ağsaqqalımız, qrupun bədii rəhbəri. Nə vaxt yaratdınız, kimin ideyası oldu? Deməli, bizim qrup 1997-ci ildə bizim xalq teatrının nəzdində fəaliyyət göstərməyə başlamışdır və həmin tarixdən bir keçəndən sonra Respublikada keçirilən ilk dəfə Əlillərin Baxış Yazı müsabiqəsində iştirak etmişik. İki ömrüm olsun, yəni ikinci ömrüm olsun, öz xalqıma bəxş edərdim belə bir mövzu ilə və demək olar ki, o dövrdə həmimizin sevdiyimiz ulu öndərimiz şəxsən bizim tamaşaya baxmış və tamaşadan sonra bizim əlillərin əllərini çıxaraq onlara tövsiyə etmişdi ki, belə tamaşanın yerində göstərin, sizə tövsiyə edirəm. Bəli, biz də həmin gündən ruhlanaraq, həmin tövsiyə ruhlanaraq bu gündə öz mübarizəmizi mübarizlər qrupa bax beləcə davam etdiririk. Biz demək olar ki, bütün bölgələrdə bu günləri 17-ci tamaşamızdır ki, hazırlayıb göstəririk, Kəlbəcərə yağış yağır. O tamaşamızla, lap bu yaxınlarda biz Zaqatala, Balakən, Oğuz, Qəbələ tamaşaçılar qarşısında, məktəblər qarşısında Şümək qərb bölgəsində öz tamaşalarımızı göstərmişik. Yaxşı ilim, sağ olasın, sağ olasın. Məhz bu əlillər teatrının yararlanmasında məqsəd nə idi? Biraz da ondan danışalım. Bizim əsas məqsədimiz odur ki, bizim gənclərimizi, əsasən məktəblərimizi vətənpərvər ruhda böyütmək, yetişdirmək. Odur ki, biz həmin ruhda bu günləri hazırladık. Bütün tamaşalarımız bizim ancaq Qarabağ hadisələrinə, onların gələcəkdə inşallah üçrəngli bayrağımızın Şuşa qalasında, musiqi beşiğimiz olan gözəl qalamızda dağılanmasını bütün məktəblərimizə yetişdirmək, demək, çatdırmaqdır. Adım Məmməd Obrahib, Abbasoğlu. Qarabağ döyüşlərinin iştirakçısı olmuşsunuz, birinci qrup əlil. Birinci qrup əlil. Elə birinci dəfə, ilk dəfə bu tamaşanı, kompozisiyanı yaradanda Seyid Məmməd müəllim bizə təklif elədi. İlk dəfə yaracılarından biri Vidadi Güləliyev, bir də mən olmuşam. Seyid Məmməd müəllimlə bir kə müzakirə eləmişik. Ondan sonra ilk dəfə biz burada Qarabağ hadisələrinə aid Əziz Musanın tamaşasını göstərdik, 97-ci ildə elədik. Vidadi qardaşımızdan soruşur, az sonra yaxınlaşacam ona. Ondan sonra bilirsiniz, bu... Hər dəfə biz kompozisiyanı göstərəndə elə bilirdik ki, doğrudan da biz yenidən ruhlanırdıq, həyata can atırdıq, elə bil ki, döyüşə silahlanırdıq. O, bizə ruh verirdi.
Güləliyevi dağıdır, Rafiq oğlu birinci qrup Qarabağ Ali prezidenti qarşısıyam. İki dəfə bu tamaşanı teatrı yaradan da Seyid Məmməd müəllimə müzakirə elədik. Və tamaşalarımızın hamısı da Qarabağ hadisələrinə, şəhidlərimizə, milli qəhrəmanlarımıza aiddir. Tamaşanı yaratmağımıza bir məqsədimiz var ki, bizim balalarımız bilməlidirlər ki, bizim milli qəhrəmanlarımız var, şəhidlərimiz var, 20% torpağımız işğal altındadır. İnşallah Qarabağda gözəl bir Qələbə bayramı qeyd edəcək. Xorla amin deyək. Amin. Ay maşallah, bu dəyərli insanlar da kollektivin üzvləri olan rejissorlar var, səs rejissorlar var, musiqi tərtibatçılar var. Çox sağ olun, var olun sizlər də hamınız ki, çox maraqlı bir təşəbbüsdür. Mənim üçün ilk təcrübədir. Əminəm ki, tamaşaçılarımız üçün də sizləri tanımaq xoş oldu. Neyniyək, bizim üçün də maraqlı bir nəysə səhnəcik göstərmək planınız var da yəqin ki. Bəli. Buyurun, alqışlarınızla səhnə sizindir. Könlüm kəsi Qarabağdan, cahı dağdan, cahbı dağdan, axşam üstü qoy uzaqdan, havalansın xanın səsi, Qarabağın şəstəsi. Hey, haydi əlilərim, haydi Ağdama, bax, xarı bülbül yetişdən Ağdama ha, hücum gərəkdi, atla, avtomatla, nəğmə ilə, bax, çəliklə, hücum, haydi əlilərim, haydi Ağdama, haydi əlilərim, haydi Ağdama. Neçə bəla gördük? Neçə yol açdık, vətəndən vətənə didərgin düşdük, namərd tələ qurdu toruna düşdük, naqislər gözünə gərək qan dama, hay gelirlərim, hay dağ dama. Hay gelirlərim, hay dağ dama. Nadir yana yana deyib oranı, neçə şəhid verib yeri köranı, qardaş deyirəm yurda qurban olsun ömrün qalanı, qoy gələcək. Nəsillərimiz yetişdin kəma, haydi əlilərim, haydi Ağdama, haydi əlilərim, haydi Ağdama. Baba, nədir oğlum? Yolun haradır belə? Yolun haradır belə? Ağdama, Ağdama. Qəmə sığınan yolcu. Qəmlə oğlan yolçu, namər qonşu əl ilə qəlbi dağlanan yolçu, yolun haradır belə? Yolun haradır belə? Zəngirana! Zəngirana! Qubatlıya! Qubatlıya! Kəlbəcərə! Kəlbəcərə! Xan kəndinə! Xan kəndinə! Şayədir şayə! Şayədir şayə! Siz... Ey el babanın yurdun mərd oğulları, vətən qeyrə seçən qorxmaz ər oğulları, hamını bir ağızdan haygırın, haygırın qisasliyə, qalxın mübarizəyə, qalxın mübarizəyə. Üçləri bayraq edək, əldə mübarizləri, yuvasında məhv edək boğaq şərəfsizləri, Bıraq yumruğumuzu bir yerə bir nöqtəyə, qalxın mübarizəyə, qalxın mübarizəyə, qalxın mübarizəyə, qalxın mübarizəyə, qalxın mübarizəyə. Hə, yayın bu gözəl istilərin ardından günəş qrub eləyir və ardı ilə Sabirabada gözəl bir sərinlik çökür əziz deyənlər. Günün sonudur, bir çox yerlərə getdik, bir çox maraqlı insanlarla, məkanlarla həm biz tanış olduq, həm siz tanış olduq. İstirahət eləmək vaxtıdır. Bugünlük işimizi yekunlaşdırırıq. Onsuz da gələn həftə yenə də Sabirabadın qonağı olacaq. İzləməyi unutmayın. Bu həftəlik hər birinizə sağ ol deyirəm. Gələn həftə bir daha Sabirabadda görüşmək diləyi ilə özünüzdən müğayət olun.